Salam əzizlərim. Bugün sizə Zabratın tam mərkəzində, qayının arxa tərəfində, Sotiyanın torpağının içində yerləşən 2 mərtəbəli yaşayışlı bu gözəl evi sizə təqdim edirəm. Əzizlərim, ev gördüyünüz kimi cütdaşdan inşa olunub, ümumi 6 otaqdan ibarətdir. Bu böyük qonaq otağıdır. Bu ailə otağı. Yeni bir aile otağı. Evde külsə çoxdur. İki gəlinin əşyaları. Gördüyünüz ki, bu da yine başka artıq əşyalar yığılıb. Gördüyünüz ki, bax əzizlərim, ev cütdaşla inşa olunub. Evin bir önünde böyle bir torpaq sahəsi var. Burada yine sanduzel. Burada bir mətbəx, çünki iki ailə yaşadığına görə iki qardaş yaşayır, evində satışda məqsədi satıb hər özünə bir ev almaqdır. Bu da yeni bir ailə otağı. Əzizlərim, evin qiyməti 50.000 manatdır. Real alıcı üçün razılaşma evi yəsdirəm olacaq. Hər kim alarsa Allah qeyni versin, sənəti bələdiyədir.